Daha sonra Peygamber sallallahu aleyhi ve sellem demeli görəndə ki, artıq Abu Talib dünyasını dəyişib və himayə edəni azalıb. Çünki Abu Talibə görə əziyyət vermirdilər. Hər bir halda Abu Talib idi, Qureyşin hörmətli kişilərindən idi, ağalarından idi. Artıq Peygamber sallallahu aleyhi ve selləmə əziyyət verməyə başlayırlar. Və Allah Resulü sallallahu aleyhi ve selləm belə qərara gəlir ki, Taifə səfər eləsin. Həm onlara yəni İslamı ərz eləsin, İslamı qəbul etsinlər və həmçinin onlar da Peygamber sallallahu aleyhi ve selləm öz qövmündən himayə etsin deyə gedir Taifə Səqif qəbiləsini İslam'a dəvət etməyə. Və gedəndə də özü ilə kim aparır? Hə? Zeyd ibn-i Hərisəni özü ilə bərabər aparır. İbn-i İshaq və digərlər rəvayət edirlər ki, Allah Rəsul Taifə gedəndə Səqif qəbiləsinin 3 dənə hörmətli ağası ilə görüşür, qarşılaşır. Və onları İslam'a ərz edir. Lakin onlar İslamı qəbul etməkdən boyun qaçırırlar. Və Peyğəmbər sallallahu aleyhi ve selləmdən məsxərə qoyurlar, onunla istiyaz edirlər. Və Allah Rəsul görəndə ki, bunlar İslamı qəbul etmir, əlini bunlardan üzəndə, deyir, o zaman aramızda olanlar heç kimə deməyin. Yoxsa deyir, o biri insanlar bunu eşitsələr, mənə əziyyət verərlər. Bilir ki, ağaları, böyükləri İslamı qəbul etmədisə, o birilər də əziyyət verib incidəcəklər. Lakin bu üç nəfər bunu qəbul etmirlər və öz səfihlərini, öz qövmünün səfihlərini və az yaşlılarını Peyğəmbər sallallahu aleyhi ve sellem üstünə göndərirlər. Və onlar da Allah Rəsulunu daşqalıq edirlər, arxası izə qaçırlar, incidirlər və hər dəfə daş atanda Zeyd ibn Hərisə daşın qabağına keçərdi. Peyğəmbər sallallahu aleyhi ve sellem qoruyar. Lakin buna baxmayaraq Allah Rəsulu yaralanır, qəm qüssə içərisində olur. Və Rabiyanın övladları olan Ötbənin, Şeybənin bostanına qədər Allah Rəsulunu sıxışdırırlar. Onlar da kafir olurlar. Şeybənin Ötbə kafirlərdən olurlar. Bostanları bostana qədər sıxışdırırlar. Allah Rəsulu girir bostana. Bir üzüm ağacının altında oturur, qəm qüssə içərisində, kədər içərisində. Və bunu görən bu iki nəfər, bu kafir, bu iki qardaş görürlər ki, onlarda da biraz rəhmət hissləri oyanır və öz nəsrani nökərinə deyirlər ki, Addas adında, ala bir üzümü apar ver Məhəmmədə. Və o gətirib üzümü Peyğəmbər sallallahu aleyhi və sələmə təqdim edəndə Allah Rəsul Bismillah deyib yeyir. Bu haldan bu təəccüblənir. Eşitməyiblər axı indiyən kimi belə şey. Nəslən olsa da bunlar da ki, bu Bismillah deyib yedib. Şafirlərdə belə şey yox, lakin bu təəccüblənir. Səbəbini soruşanda Allah Rəsul səbəbini buyurur və Peyğəmbər olduğunu ona ərz edir. Və bunu eşitəndən sonra həmən o uşaq Allah Rəsulun başından, əlindən, ayaqlarını öpməyə başlayır. Ha. Və bilir ki, bu adi insan deyil də yəni. Və bundan sonra bunu görə o iki nəfər kafir deyir, sən ne edirsən? Nə badə səni babalarımın dinindən töndərməsən, sənin dinin onun dinindən xeyirlidir. Lakin buna baxın, həmən o uşaq orada İslamı qəbul edir. Və bu da onu göstərir ki, Taifə səfərini Allah Rəsulunda boş qayıtmadı, əlhəmdülillah. Bir nəfər də olsa hidayət olundu. Və bilirsiniz, bir nəfərin hidayət olunması sənin üçün qırmızı dəvələrdən də xeyirlidir. Lakin əlhəmdülillah Allah Taala bu səfərdə Peyğəmbər sallallahu əleyhi və səlləmə təsəlli verəcək hadisələrlə də yəni üzləşir Allah Rəsulu. Bəzi hadisələr baş verir Allah tərəfindən, o Allah Rəsuluna təsəlli olur. Sallallahu əleyhi və səlləm. Onlardan biri nə olur? Allah Rəsulu qəm qüssər içərisində bir kənara duranda, artıq Məkkənin yaxınlığında necə hədis səhih kitablarda keçir. Birdən başını qaldırıb görür ki, bulud var, bunu kölgələndirir və buludun içində Cəbrail əleyhissalam. Cəbrail əleyhissalam Peyğəmbər sallallahu əleyhi və səlləm salamlayır və deyir ki, artıq qövmün sənə nə dediyi, sənə nə cavab verir, sənə etdiklərinin Allahın xəbəri var. Allah heçdi, gördü hamısını və sənin üçün dağlar mələyini göndərdi. Dağlar mələyi də Peyğəmbər sallallahu əleyhi və səlləm salamlayır və deyir ki, Allah sənin başına gələn gördü, qövmünün sənə nə cavab verdiyini, nə etdiklərini gördü, eşitdi. Nə istəyirsən əmr elə elə, istəyirsən bu iki dənə dağı onların başına sürdün. Lakin rəhmət Peyğəmbəri olan Allah Rəsulü sallallahu aleyhi ve sellem deyir ki, yox, mən ümid edirəm ki, onların belindən Allaha ibadət edən bir zürriyyət qövbün çıxar, doğrudan dəli oldu, əlhəmdülillah. Məhkəm fəthindən sonra, səhv eləmişsə, Məhkəm fəthindən sonra onlar İslamı qəbul edirlər. Ta indən gəlirsən, Taif əflamısı nədir? Müsəlmanlardır. Allah Rəsulü istəsəydi,
o anda əmr eləyirdi ki, mələk hazır idi cavabında. Əmrdə müntəzir idi. Əmr edərdi, o dağı onların başını tutardı. Hamısı həllak var. Lakin Allah Rəsulü sallallahu aleyhi ve sellem nəyi seçdi, qardaşım? Rəhmət yolunu seçdi. Əff eləmək yolunu seçdi. Bilir ki, qövmü cahildir, nə etdiklərini bilmirlər. Və deyir, yox, mən inşallah ümid edirəm ki, Allah onların belindən tək onu ibadətlə zürriyyət çıxardar. Elə də oldu. Sonunda İslamı qəbul etdilər.